Profilimdə Azərbaycanın ən sambalı dedektiv filmlərindən olan Arxadan Vurulan Zərbə haqqında inanılmaz faktlar təqdim edirik. Arxadan Vurulan Zərbə filmi Elçinin Ox Kimi Bıçaq povesti əsasında 1977-ci ildə çəkilib. Filmin rejissoru Arif Babayev, senar müəllifi isə Elçindir. Film Əhməd Qəmərlinin müəmmalı şəraitdə qətlə yetirilməsi haqqındadır. Respublika cinayət axtarışı müstəntiyi Gündüz Kərimbəyli uzun axtarışlardan sonra cinayətkarı tapmağa müvəffəq olur. Fəttah dayı. Hay bəli. Həkimdən mən xahiş eləmişdim sizə baxsın. Filmdə çəkilən, lakin efirə gedməyən kadrlar var. Məsələn, Cəbinin ölümü ilə bağlı olan yas mərasimi səhnəsi sonradan çıxarılıb. Montajın səbəbi bilinmir. Ağır olsa da aktyorların sözlərinə görə səhnə qüsursuz alınıb, lakin hansı səbəblərdən efirə getməyib. Çəkiliş zamanı Ziba rolunda oynayan aktrisa Amalya Pənahova rejissora improvizə eləmək istədiyini deyib. Rejissor icazəsi ilə o, Zibanı aparmağa gələn maşının çox köhnə olduğunu görəndə lağ edir və bu nə maşındır, başqa maşın tapmadın deyir. Bu sözlər ssenaridə yoxdur. Keç. Oh, səni bir avr eləsin. Bu nə maşındır gətirmişsən, başqa maşın tapılmadı mənə? Arxadan Vurulan Zərbənin natura çəkilişləri əsasən Şəkidə, Zaqatalada, Qaxda aparılır. Keçmiş orqan əməkdaşı Qəmərlinin silahdaşı Hüseynova atılan bıçaq səhnəsi Qaxda, Kərimbəylinin maşın sürdüyü Cəblinin öldürüldüyü episodlar isə Zaqatalada çəkilir. Qatar səhnələri Xaçmaz stansiyasında, qapalı məkan çəkilişləri isə pavilyonda aparılır. Şahmar Ələkbərovun qəhrəmanının müstəntiq Hüseynovla çay kənarındakı dialoqu isə Qur Cəbrayılı tanımaq üçün əvvəl dəvət etdiyi epizodda Mingəçevirdə lent alınır. Müstəntiq Hüseynovun bıçaqlama epizodu üçün sirkdən artist dəvət olunur. Epizod çəkilməyə başlayandan əvvəl sirk artisti məşq edir və bir neçə metr uzaqdan bıçağı qüsursuz hədəfə vurur. Heç bir dəfə səhv eləmir. Lakin Hüseynov rolunun ifaçısı Rafiq Əzimov əsas çəkiliş anında bıçağın qurbanı olacaqmış. Ona atılan bıçaq saçına toxunaraq başından yan keçir və dirəyə sancılır. 7 Oğul İstərən filmində oynayan 7 oğuldan 5-ini rejissor bu filmə dəvət edir. Şahmar Ələkbərov, Həsən Məmmədov, Ələsgər İbrahimov, Ənvər Həsənov və Rafiq Əzimov. 7 Oğul İstərən filmində aktyorların at sürmək təcrübəsi olduğundan Qur Cəbrayılla Sovet hakimiyyətinin təmsilçilərinin 1930-cu illərdəki döyüş səhnəsində ifaçılar kaskadyorsuz keçinir. Əhməd Qəmərli obrazına əvvəlcə aktyor Gündüz Abbasov təyin olunsa da, sonradan bilinməyən səbəblərdən qərar dəyişdirilir və obraza Həsən Məmmədov təsdiq olunur və filmdə də bu obrazı aktyor Həsən Məmmədov canlandırır. Sonda Qur Cəbrayılın ələ keçirildiyi səhnədə Yusif Vəliyev elə oyun nümayiş edir ki, çəkiliş heyəti heyran qalır, rejissor kövrəlir, çəkiliş bitəndən sonra Arif Babayev aktyoru qucaqlayıb öpür və deyir, bundan gözəl mümkün deyildi, bundan gözəlini heç kim bacarmazdı. Wikipedik məlumatlara əsasən, əsl adı Cəbrayıl Baxşıyev olan Qur Cəbrayıl real adam olub. Maşdağı kəndində doğulan Cəbrayıl kriminal aləmin tanınan simalarından biri idi. Ümumilikdə ona 70 ilə yaxın iş kəsilsə də, ömrünün 36 ilini həbsxanada keçirib, daha çox tək işləməyə üstünlük verdiyinə görə Qur ləqəbini qazanıb. Kriminal aləmdə isə Paxan Cəbrayıl kimi tanınıb. O, həbsxanadan sonuncu dəfə 1963-cü ildə çıxıb. Arxadan Vurulan Zərbə filmində Qur Cəbrayıl sərrast bıçaq atan idisə də, reallıqda tapanca ilə dəqiq nişan almağı bacarırmış. Qur Cəbrayıl rolunun ifaçısı Yusif Vəliyev Cəbrayıl Baxşıyev ilə tanış imiş. Onlar eyni məhəllədə yaşayıb və filmə dəvət alan Yusif Vəliyev Cəbrayılla bir müddət ünsiyyətdə olub. Filmi görməyən Cəbrayıl 1976-cı ildə dünyasını dəyişib.